Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Deməli bu Cəlil müəllimin sınağıdır. Sınaq 1, ümumi sınaq 1. Burada bu bunu oxumayım bu birincisində. Yəni düşünürəm ki, oxumağa ehtiyacınız da yoxdur. Həm çox vaxtınız getməsin. Mənim həm də siz izləyərkən vaxtınız getməsin. Deməli bu burada mollardan danışır. Deyir ki, təkcə 45 ildə bu ticarət mərkəzləri ABŞ-da ya ticarətlərin və nə bilim yaşayış vərdişlərində bir inqilab yarada bildi. Əvvəllər, yəni 1900-cü illərdən əvvəl ticarət mərkəzləri yox idi, lakin indi deyir ki, demək olar hər şəhərdə, hər regionda heç olmasa bircə dənəsi vardı. Deyir ki, nə bilim in fact o istəyən deyirəm və deyir sübutdur ki, shopping mallar, yəni ticarət mərkəzləri gündəlik həyatımızın bir hissəsinə çevrilib. Nə bilim, uje insanlar düşünür ki, yəni biz deyə bilərik ki, ticarət mərkəzləri, yəni mallar artıq əsas küçələrin yerini tutub, nəsə belə-belə danışır, axırda boşluq qoyur və biz o boşluğu doldurmalıyıq. İndi burada A variantında bizə deyir ki, beləliklə, ZAS beləliklə deməkdir, hansı kimi. Deyir ki, beləliklə, mollara gedən insanların sayının az olması amillərini bizə açıqladı. Yəni, güya bu paraqraf bizə əvvəllər niyə molla getməyən insanların sayının az olduğunu deyirdi. Halbuki, orada elə bir şey demədi. Əvvəllər əksinə olmadığını dedi. Nəinki, ora gedən insanların az olduğunu. Yəni, A deyil cavab. B variantında deyir ki, B variantında da deyir ki, bu, yəni insanların niyə bu ticarət mərkəzlərinə üstünlük vermədiklərini izah elədi. Bütün bu faktorlar yox. Orada da elə bir şey demirdi. Yəni, oradakı bir elə bir faktor yox idi ki, insanlar niyə, məsələn, keçmişdə mollara üstünlük vermədiyini göstərsin. Olmayıb axı əvvəllər mol. Yəni 50-ci ildən əvvəl olmayıb. Necə insanlar A variantındakı kimi nə bilim, nəqliyyat və mol mərkəzlərinin belə amillərinin insanların niyə ora getmədiyini az limitli sayda getdiklərini tutaq ki göstərsin. Ya da ki B variantındakı kimi niyə əvvəllər üstünlük vermədiyini göstərsin. Yəni A da deyil, B də deyil. Amma C variantı da deyir ki, beləliklə sən istədiyin bölmədən girib istədiyini ala bilərsən. Bilirsiniz, molları fikir vermişsinizsə, oradan siz istədiyiniz hər türlü ayaqqabısından tutmuş, nə bilim, paltarına kimi alışveriş edib, sonra da hələ orada bir çay da içə bilərsiniz, yedə bilərsiniz, marojuna da yiyə bilərsiniz. Yəni, indiki mollar insanların vaxtına qənaət eləyir. Təbii ki, bahalıqdır oralarda. Amma yenidə insanların vaxtlarına qənaət edir. Yəni, siz ora girib istədiyinizi, beləliklə, bu isə variantda dedik kimi, oradan, yəni istənilən bölmədən, istənilən departmentdən istədiyiniz bir şey ala bilərsiniz. Yəni, isə variantı düzgün cavabdır. D variantında deyir ki, bir növ, in a way, bir növ deməkdir. Bir növ deyir ki, bu ticarət mərkəzləri ABŞ mədəniyyətini dəyişdirdi. Orada elə bir şey demirdi. Sadəcə olaraq deyirdi ki, ABŞ-da bir inqilab yaratdım. Yəni, D də deyil. E variantında deyir ki, hər mall böyük bir parking ərazisi ilə dövrüyə alınıb. Orada elə bir şey deməmişdi ki, hər mallın parking ərazisi falan var. Nəsə ki, bu birinci testin cavabı C variantı olur. İkinci testdə də bunu uyğunlaşdırmalıyıq. Deməli, bu struktur. Belə bir test 2021-ci ildə imtahana düşmüşdü. Nə tərəf düşmüşdü? Bu so that iki cür işlənə bilər. Əgər vergül varsa özündən əvvəl purpose clause yaradar, vergül yoxsa reason yaradar. Orada da beləsi düşmüşdü, yəni növünü, bir cümlənin birini belə vergüllü, biri vergülsüz. Nəsə ki, 2021-ci ilin imtahanından sonra belə soldat məsələsi yaranmışdı. İndi burada biz uyğunlaşdırmalıyıq, nəyi hara qoyaq. Deməli, birincisində as long as has, həm kim, siz bunu kimi deyə bilərsiniz, yəni time clause düzəlsin, həm də siz buna if kimi baxa bilərsiniz, əgər kimi condition düzəlsin. Yəni, birincisində olacaq bir D variantı, clause of time, birinə də olacaq clause of condition. Birə olacaq E, D, D, E və belə variant onsuz da bir dənədir. Cavab olacaq A bəndi. İkincisində so that. So that olacaq A variantı. Result, nəticə bildirəcək. Tutaq ki, deyirsiniz, filan şey o qədər, nə bilim, yaxşı idi ki, nəticədə nəsə, belə bir şey. Sonra üçüncü testdə də üçüncü testdə də məqsəd bildirəcək. Amma bu məqsəd bildirəndə özündən əvvəl vergül olur.
Purpose olacaq. Dördüncüsünde de while, həm baxmayaraq deməkdir. Baxmayaraq kimi though, also, whereas bunlara sinonim olur. Həm də time clause-larda işlənir. Beləcə həm C, həm D variantı dördü olacaq. Yəni cavab olacaq A variantı. Üçüncü testdə də hər iki tərəfdə Z olacaq. Due to the rainy weather. İndi biz bu yəni son vaxtlar şey yağışdan danışırıqsa, deməli bizə müəyyəndir. Ümumiyyətlə kontekst müəyyən olanda orada D artıqlı qoyuruq. Digər tərəfində də indi deyirik ki, bizim evimizin bağı deyirsə, yenə də kontekst bizə müəyyəndir. Müəyyəndirsə biz yenə də D qoymalıyıq. Yəni hər iki tərəfdə olmalıdır Z. Cavab da olacaq A variantı. Dördüncü testdə belə yadınızda elə saxlayın ki, if you happen gördünüzsə, özündən sonra to infinitiv gələcək. If you happen to, yəni bunu tərcümə falan eləmirsiniz. Sadəcə olaraq bu real cümlələrdə işlənir də. Yəni bir var sıfır, bir var sıfır zaman, zero conditional. Yəni bu bəlkə bizə yad ola bilər, amma onun sinif dərsliyində conditional mövzusu var. 7-də hətta vardı, 7-ci sinif təzə dərslikdə. Bu sıfır conditional deyəndə həm ifle tərəf, həm digər cümlə, digər tərəf sıfır, yəni present simple olur. First conditional-da da bir ifle tərəf olur sadə, digər tərəf olur future simple. İndi bu future simple digər tərəfi, birinci tərəfdə, ifle tərəfdə present simple. Deməli bu first conditional-dır. First conditional-larda orada bir happen qoysanız, mənası falan conditional növü təbii ki dəyişməyəcək. Sadəcə olaraq özündən sonra bir to istəyəcək. Füsi qurtardı. If you happen to, yəni olur deməndi. Üzürlü sayın. Beşinci testdə məsələn bunu oxumamış falan qrammatik yoluna yəni tapa bilərsiniz. Burada görürsünüz ki, unaware. Qabağına gətirib siz belə qoya bilmərsiniz. A variantı gedər. S variantında ikinci tərəfdə subject rolunda theirs olmaz. S variantı da gedər. D variantında are there, them qoysaz obyekt. Orada nə? Onlar deyir özlərinin, yəni nə edəcəklərindən bir xəbər idilər. Siz gətirib ora. Yəni onlar özlərinin nə edəcəklərindən bir xəbər idilər. Gətirib ora them qoysaq mənası alınmayacaq. O tərəfində də zaten bu he qoysaq, he refer back elədiyi şey deydi. Yenə alınmayacaq. Yəni hər iki tərəfindən D variantı olmayacaq. İ variantında yenə ora obyekt alı qoysaq, onlar deyir ki, nə edəcəklərindən bizə bir xəbər edilər. Alınmayacaq. Bu, amma bu B variantı düzgün olacaq. Bu səhv eləmirəmsə, bu YDS cümləsidir. Tanış gəlir nəsə. 5-də olacaq cavab B variantı. Sonra gəldik çıxdıq 6-ya. 6-cı testi ümumiyyətlə asandır. Bilirsiniz ki, prepositionla bağlanan yiyəliklərdə, yəni prepositionla bağlanan mürəkkəb yiyəliklərdə yiyəlik sonuncu sözdən gedər, amma cəmləminə birinci sözdən gedər. İndi burada sonuncu sözdən gedən E variantıdır. Yəni bir-bir variantlara baxmıram ki, vaxt çox getməsin deyə. Çünki bilirsiniz, yəni A, B oxumağına ehtiyac yoxdur. Asan şeydir, E variantıdır. 7-ci testdə də echo question. Echo question biz gündəlik həyatımızda çox istifadə eləyirik. Bu hardasa elə bir bizə verilən cümlənin yarısını saxlayıb təkrarən qaytarırıq. Belə deyək, təkrar eləyirik. Məsələn, tutaq ki, deyirəm ki, bu gün tədbirə 50 adam dəvət olunub və siz də qarşımdakı da qayıdır mən deyir ki, nə 50 adam ya da ki 50 adamı qaytarmır deyir ki, nə, nə qədər adam. Bax, o təkrar elədiyimiz şey olur echo question. İndi burada take a look at what, nə, belə bu olur echo question. Cavab olur A variantı. B variantında where is my money, why don't you take a taxi, how, nəsə bu dörd cümlənin dördü special question deyirik. Hansı ki, ingilislər WH tipli suallar deyirlər. Yəni, burada cavab olur 7-də. A variantı. 8-ci testdə də nə deyir? 8-də də deməli deyir ki, bağlayıcını qoymalıq biz ora. Bu bağlayıcılar demək olar ki, 99% tərcüməsini tapırsan, 1% da heç nə qrammatika ilə tapırsan. Deməli deyir ki, baxırsınız bütöv bir cümlə var orada. It rained. Bütöv cümlə olan yerə siz gətirib belə in spite of, despite verə bilmərsiniz. There of-un mənası başqa cürdür. Buna görə də belə deyəcəyik. Yağış çox olduğuna bax. Buna görə desək, bunu yağış çox olduğuna görə də biz həftə sonundan ləzzət aldıq. Bəlkə də uyğun gələrdi. Başqa cür olardı. Onda gərək bu şey struktur
Yəni deyək ki, baxmayaraq ki, yağış çox yağırdı, biz həftə sonu əyləndik. Belə bir cümlə olur. For fear that alınmayacaq. Bu qorxusundan demək. Nə isə bir şeyin qorxusundan. Deyək, for buna görə deməkdir alınmayacaq. Amma C variantı düzgün cümlə. Düzgündür. Even though, also, where is. Bunlar hamısı baxmayaraq deməkdir. Yəni ki, baxmayaraq ki, hava yağışlı idi, biz əyləndik. 9-cu testdə də suppose would, what if və yaxud da supposing, bunlar olan tərəfdə, yəni bunların özünün olduğu hissə budaq cümlədir. Bəzən bunların işləndiyi cümlələrdə baş cümləni buraxmaq olar, yəni baş cümləni yazmırıq. Bunlar da real cümlə yaratmalar, yəni belə deyək də, fərz elə ki, filan şeydir, tutaq ki, filan şey filan da belə tərcümə olunur. Baş cümləsi olmur adətən, özləri olan hissədə budaq cümlə olur. Bu da cümlə keçmişə yönəlidirsə, unrealdır. Past perfect-dən istifadə edirik. Yəni, deyək ki, fərz elə ki, onlar dünən gecişdi, tutaq ki, dünən onlar gecişmiş olsaydı, yəni nə baş verərdi, elə bir şey. Yəni, 9-un cavabı olur, C variantı olur 9-da. Deməli, 10-cu testdə nə istəyir bizdən? 10-cu testdə də biz ora modalları qoymalıyıq. Deyir ki, heç kim yerli amerikanların, yəni ilk amerikanların kim olduğunu bilmir. Heç kimin xəbəri yoxdur ki, kimdir onlar. Lakin alimlər deyir ki, alimlər belə bir araşdırma tapıblar ki, sübut ediblər ki, yəni onlar Afrikadan gəlmiş olmalıdırlar. Baxın, dilimdə deyirəm ki, onlar Amerikadan gəlmiş olmalıdırlar. Baxın, bunu A variantını qoysaq ora deyir ki, yəni güya alim indi tapdığı şey, sübut elədiyi şey hər halda belə olmaz. Alimlər sübut ediblər ki, gərək onlar Amerikadan gələydilər. Yəni, mənası bu olur da bunun. B variantında deyir ki, would have arrived, yəni onlar oradan gəlmiş olacaqdılar. Must have arrived, bu deduction, yəni əminliyimizi biz bununla göstəririk də. İndiki zamanda must be, keçmiş zamanda must have, verb but. İndi burada da deyir ki, onlar gəlmiş olmalıdırlar. Yəni, C variantı düzgün cavabdır. D variantında gərək onlar gəlmiş olardılar. E variantı gəliblər, yox. C variantı düzgün cavabdır. 11-ci testdə də deyir ki, deməli 11-ci testdə ümumiyyətlə oxumamış, qrammatikasız falan tapmaq olar. Baxın, doesn't, would, have, belə yəni zaman uzlaşması yoxdur. Should, if-dən sonra shouldn't help demərsiz, belə quruluşda yoxdur. D variantında would, wouldn't help deyib o tərəfim if-dən sonra, yəni durduq yerə nə will, nə would işlətmək olmaz. O tərəfinə baxmaq ehtiyac yoxdur. D variantı, E variantında didn't deyərsiz, o tərəfinə will qoya bilmərsiz. Amma A variantı düzdür. Əgər sən sabah mənə kömək etmiş olmasaydın, mən işlərimdə, yəni sabah olmayıb, ha, sadəcə olaraq, tutaq ki, mənim bir işim var, siz də mənə söz vermişsiniz ki, kömək edəcəm. Hələ sabah olmayıb. Mən deyirəm ki, uca söz vermişsiniz. Axı deyirəm, sabah sən mən kömək, siz mənə kömək etmiş olmasaydınız, mənim çətinliklərim olacaqdı. Uca söz verib, amma hərəkət olmayıb. Yəni cümlə belə deyək də, unrealdır. Bəlkə sabah nəsə bir şey olacaq, reallaşmayacaq. Unreal cümlədir, amma şeydir, indiyə aiddir. Ona görə if-dən sonra qoyuruq second conditional, yəni second conditionalda if-dən sonra past simple, digər tərəfində would ola bilər, could ola bilər, might, have, yəni bare infinitive. Yəni, qısacası 11-ci testin cavabı olur A variantı. Gəldik 12-ci testimizə. 12-ci testdə də 12-ci testdə də deyir ki, baxın, burada while var. While-da bilirsiniz də, demək olar, işləndiyi iki cümlədə paralellik göstərir. Tutaq ki, mən burada danışarkən, siz mən orada dinləyirdiniz. Eyni anda baş verir. İndi burada da eyni anda qoymalıq. Yəni, insanlar cinayətin ətrafına toplanarkən yaralılar ambulansa aparılmaqda idi, aparılırdı. Yəni, burada olur A variantı. B variantı have been taken, bu zaman uzlaşması pozulub. Plusdakı while-dən sonra adətən inç bilirsiniz də gəlir. B deyil, C variantı ümumiyyətlə deyil. D variantı were taken, would gather. Bu hansı uzlaşmadır ki? İnsanlar ora toplaşacaqdı, belə bir şey olur. E variantında would be taken, toplaşmışdı. Elə bil bu E variantında deyir ki, insanlar əvvəldən toplaşmışdı. Past perfect-i qoymağımız bu hərəkətin daha əvvəl olduğunu göstərir. Amma hələ şeylər, yaralılar aparılacaqdır. Yox, burada cavab olur A variantı. 13-cü testdə isə, 13-cü test çox asandır. Baxırsınız, cümlədə inversiya baş verib. İnversiyanı burada yaradacaq bosent deyil, o elə
O inversiya yaratmır. Either or inversiya yaratmır. Not until but also. Not until. Not only but also var. Not until but ümumiyyətlə quruluşu yoxdur. Olsaydı da, yaxşı tutaq ki, not until nə yaradırıq? Not until cümləni, mürəkkəb cümləni birinci tərəfdən heç vaxt inversiya eləməz. Əgər not until nə inversiya qoysaydı, inversiya onda gərək burada olardı. Vader or cümlədə inversiya yaratmır. Bu da deyil. Və E variantı düzgün cavabdır ki, yəni hardly when, hardly scale when. Bunlar cümlədə, mürəkkəb cümlədə, ki, onsuz da mürəkkəb cümlədə işlənilir. Birinci tərəfdən inversiya alır və cümlədə də past perfect olduğu üçün, yəni I had got, had keçib mübtədanın önünə inversiya baş verib. Yəni E variantı düzgün cavabdır və 14-cü testdə nə istəyir? 14-cü testdə də deməli deyir ki, heç nə bunu tamamlamalıqda dialoq. Hə, bir də bir şey deyim. Bu testlər ümumiyyətlə qrammatikaya demək olar ki, əsaslanmır. Leksikologiyamız əsaslanan bir şeydir. Yəni biliriksə bilirik, bilmiriksə bilmirik. Yadımıza salmaq kimi, qrammatika kimi bir şey yoxdur bunun. Deyir ki, bacın harda işləyir? Yəni indi hal-hazırda bacın harda işləyir? O da deyir ki, ARB kanalında işləyir. O deyir ki, mağazin proqramları üçün tədqiqatlar aparır. İndi bu buna hər nə sualı verirsə, adam qayıdır deyir ki, bəli, o işinin əksər hissəsidir. İndi bu buna həm də burada it var da, indi bu hər orada bir isim var ki, Salman isim it ona refer back eləyib. Deməli, how much does she earn deməsə. O desəydi o nə qədər qazanır? Bu da deyərdi tutaq ki 300 manat, 400 manat. Yəni A variantı məntiqi cəhətdən səhvdir. Bu indi ona deməz də ki, boring can sıxıcıdır. Sonra qayıdıb deməz ki, o oradan çox yorulur. O da deməz əksəriyyət. Bu da yəni məntiqi cəhətdən alınmır. C variantında deyir ki, əmin deyiləm. O deyir hansı növ işdən danışır. Birincisi burada job. Job bu sayılan isimdir. Sayılan isim olsaydı burada adətən one-la qaydardı. Yox, elə belə qayıtsaydı da belə, yenə də bunun mənası uyğun gəlməyəcəkdi. That kind of job, hansı növ işdə işləyir, belə falan. Bu da məntiqi, nə bilim, mən görə məntiqi uyğun deyil. Həm bir də bu testlərin cavabı yox idi. Sizə atdığım cavabları da mən özümdən çıxartmışam. İndi ola bilər ki, narazı falan olduğunuz olar. Onda deyərsiniz ki, hə, mən bundan razı deyiləm. Çünki mən çıxartmışam cavabları. D variantında İndi o deyir ki, hə, bacın falan yerdə işləyir falan. Bu da qayda deyir ki, wow, yəni xoşu gəlir. Da nə qəşək deyir, yerdə işləyir. Her work must be fascinating. Onun deyir, işi yaxşı olmalıdır. Work, baxın buradakı itdir. Yaxşı olmalıdır. Bu da qayda deyir ki, hə, demək olar ki, əksər hissəsi, hə, yaxşıdır. Yəni, yorğunluğu qırağa qoy, qalan hissəsi yaxşı olmayana da. How did she get into a job like it? Like that, o işin... Bu da məncə alınmayacaq. O işə necə girdi, nə bilim, nə oldu? Bu da məntiqi cəhətdən mən elə gəlir səhvdir. Yəni, mən D variantı deyirəm. Bəlkə siz də yanlış deyirsiniz müəllimə deyib başqa variant düşünərsiniz. Problem deyil. Heç nə. Mənə görə D belə. Aha, bu itdi PDF bircə dəqiqə. 15-ci testə getməli. Aha. 15. Deməli, 15-də də deyir ki, nə deyir? 15-də deyir ki, komplet eləyin cümləni. He, boşluq, so often, yəni testis, in Baku. Yəni, bu variantlara da baxanda görür ki, o bilmək istədi ki, Bakıda qiymətlər niyə qalxır? İndi bunun baş cümlələrinin hamısını past simple-da verib. Demək ki, bizim də budaq cümləmiz past keçmiş zaman olmaq, yəni keçmişlərdən biri olmaq məcburiyyətindədir. A variantında he wanted to learn. Bu, ümumiyyətlə, qrammatik səhvdir. Niyə? Deyir ki, bilmək istədi. Hanı bəs? Nəyi? Nəyi bilmək istəyir o? Bakıda bilmək istədi. Bakıda nəyi? Axı, nəsə bir şey bilməlidir. Onun görə bu variant ola bilməz. B variantında, deməli, what prices go deyə bilmərsiniz. Çünki wondered, past simple və digər tərəfində go olması, went olmalıydı. B-ni də çıxırıq. C variantında, deməli, goes. Yəni, B hansı səbəbdən səhvdirsə, C variantı da eyni səbəbdən
Eyni səbəbdən o da səhvdir. D variantında deməli ask to why prices went up so often in Baku. Bilmək istəyir ki, Bakıda niyə qiymətlər belə tez-tez qalxır? Doğrudan niyə belə tez-tez qalxır ki, qiymətlərimiz? D variantı düzdür. Bu birisində yerində is going up falan demək olmaz. 16-cı testdə də report speech etməliyik. Yəni biz bu verilən cümləni vasitəsiz nitqi vasitəliyə çevirməliyik. İndi Lena dedi, where were you yesterday? Dünən hardaydın? İndi bunu biz bilirik ki, bir zaman çevirərkən atırıq geriyə. Yəni bu were olmalıdır past perfect. Yəni past simple-sə past perfect-ə gedəcək. You da olmalıdır I. Yesterday də dünəndir, elə bil dünəndən əvvəlki gün. Yəni biz sırağa gün deyirik də, səhv eləmirəmsə sırağa gün. The day before olmalıdır. Elə bu A variantı düzdür. Lena asked, bir də ki bu suallar general question olanda, məsələn do you falan nəsə belə bir şey deyəndə onları çevirəndə mütləq ya if-dən ya whether-dən istifadə edirik. Amma bu WH tipliləri çevirəndə bunların özlərində bağlayıcı olduğu üçün, yəni oradakı o special question dediyimiz, yəni o special word-lər where, o what, nə bilim, digərləri, who, whom olduğu üçün də artıq bunlar ujə çevriləndə, açılan cümlələrdə, yəni direktdən indirektə çevriləndə özləri xüsusi sual sözü yox, conjunctive word rolunu oynayır, yəni özlərinin bağlayıcısı var. Bu where onsuz da hamısında bağlayıcı kimi duracaq. I had been, mən, Lena deyir, bilmək istəyən soruşdu ki, mən dünən harada olmuşam. Bu A variantı elə düzgündür, B variantında yesterday dəyişməyib deyə səhvdir. S variantında was yox, dəyişməli idi səhvdir. Kudu hardan tapdıq bilmirəm. Haven't də yox. A variantı düzgün cavabdır. Gəldik, çıxdıq 17-ci testdə. 17-ci testdə tanıyıram mən bunu. Bu da Türk testidir. Deməli, deyir ki, yəni YDS testidir. Deyir ki, biri yaxın mənalıdır. Yəni, verilən cümləyə yaxın olanı. Verilən cümlədə də deyir ki, Mike'ın atası ondan, mən, then he is. Baxın, bunları siz him şəklində də görərsiniz, then him də görərsiniz. O, prosto formal deyil. Formal olması üçün bu subject verb olmalı, yəni he is. Mike'ın atası ondan, yəni Mike nəzərdə tutar, Mike'dan daha intelligentdir. Much more, daha çox intelligentdir. Vay. Daha çox intelligentdir. İndi A variant deyir ki, much özü də Mike atası kimi intelligentdir. Xeyr, atası kimi deyil. B variantda deyir ki, Mike'ın atası onun kimi, demək olar ki, onun kimi intelligentdir. Bu şərtdəki cümləyinin əlaqəsi yoxdur. S variantında deyir ki, Mike is only less intelligent than, deyir ki, Mike atasından bir balaca az intelligentdir. Axı orada much more deyirsə, deməli bunların arasında fərq var da. Mike'ın atası ondan daha çox intelligentdirsə, ağlıdırsa, deməli bunu only less, tək less olsa bəlkə düz olardı, amma onun rəy mənanı məhdudlaşdırdığı üçün biz bunu düzgün cavab götürə bilmərik. Bilirsiniz də, Oruç Musayev onlyə məhdudlaşdırıcı particle deyir. Məsələn, burada məhdudlaşdırıb mənanı, o çox azaldıbdır. Bu o deməkdir ki, biz bunu götürə bilməyəcəyik. Bu da getdi. Yəni, Mike'ın atası ondan daha çox intelligentdir. Mike atasından çox az intelligentdir, yox. Elə bir az yazsaydı, olardı. Yəni, C variantı deyil cavab. Mike is not nearly so intelligent as, bu düzdür. Deyir ki, Mike demək olar ki, atası kimi intelligent deyil. Yəni, atası tutaq ki, polnu intelligentdir. Bu da ondan bir az lazım. Bu D variantı düzdür. Nə gözəl D yazdım. Qoy silim təzdən yazım. D. Darvaza. Mike'ın atası deyir ki, ondan çox az intelligentdir. Yenə də. Burada uca vabşı əksin deyirik. Mike'ın atasının intelligenti azdır. Halbuki Mike'ın özünün intelligenti azdır. Vabşım cavab olur D variantı. Və gəldik, çıxdıq 18-ci testdə. 18-ci testdə çox asan bir testdir. Orada deyir ki, the adjectives that appear. Nəsə deyir ki, yalnız linking verblərdən sonra işlənən adjectivlər, baxın, incisində bəzi sifətlər var ki, onlar yalnız to be feilindən sonra işlənir və cümlənin ismi xəbəri ola bilir. Onların adları olur predicative adjective, yəni B variantı. Əslində onları hamımız tanıyırıq. Sadəcə olaraq, bəlkə termin kimi bilmirik ki, onlar predicative adjectivlərdir.
A hərfi ilə əh, yəni başlayanlar athlete, sonra nə bilim afraid, awake, sonra sure sözlü, məsələn I am sure da deyə bilmərsiniz ki, siz I am sure girl falan demək mümkün deyil. Bunlardan sonra isim qoymaq olmur, ancaq link verblərindən işlənir və adları da olur belə. İndi A variantı niyə deyil? Attributive adjektivlər həmişə ismi təyin edənlərdir. Məsələn, cisimli bəzi isimli sifətlər var ki, mütləq şəkildə isimlə işlənməlidir və ismi təyin eləməlidir. Bunlar deyil. Bunlar predikativ rolunda olmurlar. Demonstrative adjektivlər işarə vəzlərdir. Özlərindən sonra belə isim gələndə adı olur demonstrative adjektiv. Məsələn, this book, this teacher. D variant, interrogative adjektivlər, which book, what book falan deyirsinizsə, tutaq ki, deyirsiniz, which book do you like? Oradakı which book olur demonstrative adjektiv. Distributive adjektivlərdə, məsələn, every tutalım, every girl, every olur distributive adjektiv. Belə. Olur cavab B. 19-cu testdə isə nə istəyir bizdən? 19-cu testdə bilirsiniz nə istəyir bizdən? Baxın, deyir ki, bu relative clause-larda, yəni təyin budaq cümlələrdə budaq cümlənin modify elədiyi isimin adı nədir? Yəni təyin budaq cümlələrində relative pronoundan əvvəl durur ki, isim ha. O ismi relative pronoun, relative clause, yəni pronoundan sonrakı isə onu modify edir, yəni təyin edir. Həmin o təyin olunan isimin adının nə olduğunu soruşur. Yəni budaq cümlənin əvvəlində olan o isim. O ismin adı olur antecedent. Yəni buna ingiliscə belə deyir. C variantı. Gəldik 20-ci testdə. Deyir ki, düzgün question tag. Bu da çox asandır. Deməli, neither all. Baxır, cümlə inkardadır. Siz də buna qaytarasız təsdiq. Bilirsiniz ki, mütləqdə də workers cəmi olduğu üçün siz cəmdən istifadə edəsiniz və təsdiq qaytarasız. O da olur E variantı. E variantı düzgündür. Bu 21-ci test əslində çox asan testdir. Birincisi burada or var. Whether or olur. Ona görə bu what-u sıxırsınız burdan. Whomever-i sıxırsınız. Qalırsınız 3 dənə variant arasında. Bəs ora hansını qoyaq? Tədqiqatçılar tapdılar ki, nəyi? Tamamlıq budaq cümləsi. Tamamlıq budaq cümləsini siz whichever ilə başlaya bilmərsiniz. Whichever ki, isim istəyəcək ardınca. Yəni which pocket, whichever pocket. Burada isim yoxdur, görürsünüz, determine olduğu üçün whichever-də gedir qalırsınız. D, C və E variantı arasında whether ilə də başlamaz object clause qalırsınız. C düzgün cavab olur C. 22-ci testdə baxın blame günahlandırmaq da blame on kimisə günahlandırmaq, blame something for nə isə günahlandırmaq. Yəni, blame on somebody olur. Blame something for olur. Amma burada bir də put ilə olanı var. Put the blame on. Yəni, qəzaya görə kimsə günahlandırmaq. Put the blame for the accident on the driver of the car. Yəni, cavab olur. D, bən, D. Gəldik bura. Burada hamısı düzdür. Bunların nida cümlələridir. Baxın, nida cümlələri bu strukturda da var. Bunları elə mən yazmışdım. Kitabda kimsə tag question-ları oxuyursa, orada belə deyək də, indi tag question, nida cümlələrini qarışdırmışam. Nida cümlələrini kimsə oxuyursa, belə hazır şəkildə var bunlar. İndi soruşarsınız ki, niyə bu what falls deyəsin, nida olsun. Bilmirəm, baxın, niyəsin bilmirəm. Bunlar səhv eləmişsə Cambridge-dandır, çünki mən də oradan yazmışdım. Bunların hamısı düzdür. Yəni, what fall. Və tərcümə cəhətdən elə normal nida necə tərcümə edirsinizsə elədir. You are so kind, yenə də, yəni, sən necə də mehribansan, mahnı var, sən necə də gözəlsən. Bunlar hamısı nəsə, nida cümləsi sayılır. Və uşun, bunların hamısı düzdür. Bəzi şeylər var ki, Cambridge falan yazıbdır və onları da, yəni, niyəsini mən deyəmirəm. Yazıb da elə şeylər var, izah eləmək olmur. Sonra gəlir, çıxır, dosas komp. Deməli, hansının düzgün olduğunu soruşur. A variantı E, beautiful, big, black, English, horse. E bunun determinəsidir ki, onsuz da yeri burada olacaq. Horse da bunun ismi də burada olacaq. İndi,
Bir full bu məsəl üçün tutaq at mənə görə maraqlıdır, gözəldir. Sizə görə ola bilər olmasın. Yəni opinion da fikir, açıqlama. Bu yeri buradır. Sonra big bunun size'ıdır. Böyük, kiçik herhalde olması. Black bunun color'ıdır. English'da bunun hara mənsub olmağıdır. Yəni origin'ıdır. Heç nə. Bu A variantı düz olur. A. B variantında da English bura gəldisə, bu variant demək getdi. Çünki mənbə, mənşə axırda olmalıydı. Bu birisində deməli Big Black Beautiful-un yerinə səhvdirsə, deməli hamısı səhvdir. Beautiful Black Big yox, Big Black olmalıydı. Bu da səhvdir. E variantında Black, E variantı ümumiyyətlə oxumağa ehtiyac yoxdur. Çünki açıqlama deyək də bunu. Fikir, opinion həmişə birinci gəlir. Və 25-ci testdə bizə nə demək istəyir? Görəsən, Trains were delayed because of the bad weather. Deməli, deyir ki, pis havaya görə trenlər gecikdi. İndi biz buna the same way qaytarmalıyıq. Yəni, inkardırsa inkar, təsdiqdirsə təsdiq və cümlə görürsünüz ki, təsdiqdir. Were delayed. A variantını qoyan varsız, inkardır. B strukturu kimi belə şey yoxdur. C variantı düzgündür. So were the... Yəni, pis havaya görə qatarlar gecikdi. Elə təyyarələrdə nor inkardır. Batdakı belə də bat düz olması üçün gərək təsdiq cümləyə batına münasibət bildirirsə, ardı özdə cümlə olmaq şərtində inkar ola. İnkar cümləyə batına münasibət bildirirsə, batdan sonra təsdiq qoyuruq. Amma cümlə olmalıdır. Burada cümlə falan yoxdur. Nəsə cavab olur. C variantı. Və gəldik, çıxdıq bircə saniyə. 26-cı testdə. 26-cı testdə də deyir ki, təyin budaq cümləsidir. Biz relative pronounu müəyyənləşdirməliyik. Most birbaşa birləşməsi. Ora of mütləq qoymalısınız. In that relative pronoun kimi yoxdur. Yəni, belə deyək də, prepositiondan sonra that qoymaq olmaz. Amma ingilis dilində çünki adlı bir bağlayıcı var. In that, because kimi bir şeydir. O dama bağlayıcı olur. İki cümləni bir-birinə bağlıdır. Die relative funksiyasında yox. For'u qoysaq, for ardınca who'dan sonra isim olmalıdır. Qoya bilməyəcəyik. How, ümumiyyətlə, most how belə şey olmaz. O ardınca mübtədası olar, heç nəyi yoxdur. Qalırsız bu ikisinin arasında, yəni bununla bunun arasında ki, haqlısız qalmaqda. Burada most of, which me, whom mu, onu hardan bilirik? Əgər özündən əvvəlki söz canlıdırsa, whom, cansızdırsa, which. Bəlkə çoxunuz whom demirsiniz, demirsiniz buna, whom deyə bilməyirsiniz. Çünki bu nənənin hekayəsi. Bu, buna bağlanır da. Xətləri çəkə bilmirəm. Bu, buna bağlandığı üçün nənənin hekayəsi, yəni nənənin hekayəsinin çoxu da belə deyək. Ona görə cansız olduğu üçün which qoyasız. Bu da gedəcək və cavab olacaq. A variantı gəldik çıxdıq 27-ci testdə. Deməli deyir ki, ümumi bir inancın əksi olaraq vejeteryan qarışqalar, yəni ət yeməyən qarışqalar, nə bilim. Deməli bu vejeteryan qarışqalar neynirlər? Bitkiləri dişləyərək onları birbaşa yemirlər. Bunun əvəzinə, yəni instead zəyi, baxın instead əvəzinə özündən sonra bütöv cümlə istəyir. Amma instead of özündən sonra noun ya da noun phrase istəyir. Yəni isim ya da ismə birləşmə. Nəsə, təbii ki, mövzu o mövzu deyil. Onun əksinə deyir ki, onlar deməli ət yeməyə üstünlük verirlər. Bu deyil. B variantında deyir ki, They have only a minor effect on ecology. Ekolojiyada cüzi təsir edirlər. Nə əlaqəsi var? O iyi xətti pis idi. S-də deyir ki, outnumber the other insect living in the same area. Yəni, eyni ərazidə yaşayan digər həşəratların çox olması. Bu da əlaqəsiz. Drink nectar and similar. Bu düzgün cavabdır. Deyir ki, yəni dişləmirlər falan. Onlar bunun əvəzinə deyir ki, nektar və buna bənzər şəkərlə zəncin, nə bilim, daha nələrsə içirlər. Yəni onun suyunu içmirlər bitkilərin. Əvəzində bunu içirlər. Nəsə bu D variantı
Doğru gibi. They are fond of animals et. Onlar hayvan etlerini severler. Bu da cevap değil ve geldi 28. 28'de de deyir ki negatif cümleni göstərin. John will neither do it or leave. Yəni deyir ki, yəni tərcüməyə təbii ki ehtiyac yoxdur. Tərcüməsiz də bunu tapmaq olar. John deyir ki, ya dərhal onu edəcək ya da kənddən çıxacaq, deportasiya edirlər. Deməli, A variantı səhvdir. Not edir, siz görmərsiniz heç yerdə. İki dənə inkarı yan-yana qoymarsınız. C variantında John will neither do it, ya onu etməyəcək, ya da kənddən çıxmayacaq. Bu C düzdür. D variantında John. Bu and inkar cümlədə ümumiyyətlə işləmir. Will not do it and leaves. Olmayacaq. Plusdakı burada yox, plus yoxdur, elə bu and inkar cümlədə işləməyəcək. Yəni bunu etməyəcək. Bunu etməyəcək və çıxmayacaq. Deməli bu getdim. E variantında will neither do it. Yenə inkar cümlədir. İnkar cümlədə and işlənməz. Cavab isə. Və gəldi causative verb ilə davam edəcəyik. Causative verb, yəni Azərbaycan dilindəki icbar növ. Everyone should. Orada nə qoyursa, ortada somebody gəlib. Diş doktorumuz. His, tis, every. Hər adam bir hamı 6 aydan bir dişlərini check-up elətdirməlidir. İndi have somebody bear infinitive ki A variantı düzdür. B variantı get somebody to infinitive olmalı idi. Make something or make somebody bear infinitive olmalı idi. Amma something olarsa, yəni belə deyək də, make-dən sonra something söhbəti, əslində something biz deyirik. Sadəcə olaraq make collocation yaradanda make a friend, make a decision, make nə bilim nə. O collocationları yaradanda onlar fiilin özüdürlər və həmin o fiillər make a decision fiili məsələn. Biz buna deyirik ki, make-dən sonra something gəlində to qoyun. Əslində o elə fiilin özüdür, something gəlməyib. Make a decision to. Let somebody something fərqi yoxdur. Bear infinitive olmalı idi. Have somebody verb 1 olur. Cansız olanda, yəni have something verb 3 olur. Bu da deyil. Və 30. 30'da da deyir ki 30'da da məsələn deyir ki Van Kor'un yarısını Tarnota kimi xoş Tarnota Varnotanın yarısını bu cümlə üzvü deyil Van Kuyar belə nəsə ki bu yəni Van Kor qədər Tarnu. Van Gogh qədərin yarısı qədər. Demək də olmur. Bu yeri də heç bilmirəm haradır. Tutaq ki, Bakı olsun. Belə. Bakının yarısı qədər oranı xoşlamadım heç. Tutaq ki, hansı bir yer getmişsiniz. Deyirsiniz ki, iki yeri getmişsiniz. Müqayisə edirsiniz. Tutaq ki, Bakı ilə Naxçıvan. Deyirsiniz ki, Naxçıvanı heç Bakının yarısı qədər də xoşlamadım. Nəsə belə bir şey. İndi half of bu düz deyil. B variantı düzgündür. Half as much as bu düzgündür. C variantındakı struktur ümumiyyətcə yoxdur. Half the match belə olmur. Half the as belə də olmur. Yəni bu tutaq ki half as. Yəni B kimi olsa ola bilərdi. D variantındakı yenə o pis kimi olsa düz olardı. Deyil bunlar. Cavab oldu deməli B variantı. 31-ci testdə də deməli 31-ci testdə də bu situasiyaya uyğun cavab tapmalıyıq. Buradan kimsə gəlir, deməli, post ofisin yolu üstündə sən kimsə səndən post ofisin yolunu soruşur. Sən də yalnız deyir ki, baxın burada bu və Güli. Bu şey təxminən deməkdə. Sən də oranın harda olduğunu təxminən bilirsən. Falan beh macan. On the other hand, you want digər bir oranı deyir təxmini bilirsən. On the other hand, digər tərəfdən də sən ona kömək eləmək istəyirsən də, yəni beləliklə sən ona qayıdıb deyirsən ki, go ahead the street, küçə boyunca get, turn, then turn left and you will see it on the right. Yəni sən buna əməlli başlı deyirsən ki, falan küçəyə get, sağa dön. Bu, uje təxmin deyil. Sən bunu dəqiq tanıyırsan. You would better not ask everybody such difficult questions. Bax, sizdən yol soruşan birinə belə demərsiniz də ki, daha yaxşı olardı ki, sən
Belə bir sual deyir, heç kimə verməyəsən, belə çətin sual çıxılmaz vəziyyətdə qaldı. Bilirsən de bilirəm, bilmirsən de nə bilmirəm. Demərsiniz ki, siz belə sual verməyin falan. Bu da deyilsə variantda deyir ki, I am sorry, but I can't help you since I am really very busy. Mən sənə kömək eləyə bilmərəm, mən həqiqətən indi məşğulam. Bunun nə dəxli var? Bu da situasiya ümumiyyətlə uyğun deyil. D variantında deyir ki, it is very near here. Bura baya bir yaxındır. You can see it when you take the first turning on the right. Elə sağdan ilk yerdən dönsən, görəsən bu dəqiq yolu tarif edir. I am not sure. Deyir, əmin deyiləm. Lakin I don't think it is anywhere near here. Yəni, bura yaxın biri var olub olmadığını da düşünmürəm. In fact, it may be in the down Tamam, ola bilsin ki, aşağı qəsəbədə olsun. Hə, bu E variantı düzgündür. 32-ci testdə də, deməli, 32-ci testdə də underlined'ın opposite meaning'ini, yəni əksini tapırıq. Wordy, sözlü, əhatəli, geniş, nə bilim, geniş izahatda belə. Wordy explanation, yəni geniş izahat. İndi siz deməlisiniz ki, qısa izahat, konkret izahat. Concise. Bu A variantı. A bir dəqiqə. A variantı düzdür. B variantı məlumatçıl, məlumat verən, deskriptiv, təsvir edici, təyin. Təsvir edici deməkdir. Unreliable, etibarsız, güvənsiz deməkdir. Lengthy, uzun deməkdir. Uzunluq, yəni heç biri deyil. A variantı düzdür. 33-də də deməli sinonim prevent məhdudlaşdırmaq, restrain qarşısını almaq, məhdudlaşdırmaq kimi bir şey. Deməli ikincisində confine dözmək elə verirəm, tabi gətirmək belə olmalıdır. Alter dəyişməkdir bu. Yəni bunlar sinonim deyillər. Sustain bu qarşısını almaq. Bu manifest. Bu da göstermek. Yani bunlar sinonim değiller. Böyle düşündüm. Sonra. Maintain. Komidə başlan, baxaq, nəsə qarşıladım sanki. Prevent, qarşısını almaq. Restrain. Restrain də deməli, o da qarşısını almaqda. Qısaltmaq, məhdudlaşdırmaq. Bu bir olur. İşarə qoyaq, qoymayanda nəsə alınmır. Bir olur. İkincisində confine nəyəsə tabi gətirməkdir. Alter dəyişməkdir. Bu yəqin ki, deyil. Çünki antonim olur. Deməli, sustain o da qoruyub saxlamaq. Manifest göstərmək. Bu da olmur. Sanki olmur. Sonra maintain qoruyub saxlamaq. Decline. Maintain elan etmək də olur bu mənası. Decline tənəzzül eləmək. Bu hər halda indi elan eləmək, tənəzzül eləmək şey olur, antonim olur bu. Bu da olmaz. Recover sağalmaq xəstəlikdən, continue davam eləmək. İş yenə də olmur, bu da olmur. Hər halda bir dənəsi olur da, yəni mənə görə bir dənədir. İndi siz ola bilər başqalarını taparsınız. Söz testi də ola bilər taparsınız. Nəsə B. 34-cü testdə də demək. 34-cü testdə də. Deməli. Dünən. Burada konkret zaman zərfi var. Nəzərə alaq. Dünən deyir ki, çoxlu insan öldürüldü. Maşın qəzasında. Hansı ki, ofisdə. Ofisin kənarında baş vermişdi. Nəsə cavab D. A variantını qoysanız, I have a lot of people have been killed yesterday deməzlər. Were killed happened deyərlər. Have killed yenə də, yəni present perfect niyə deyək ki buna? Özdə present perfect, digər tərəfində də past perfect. Paytda da bu boyda zaman fərqi olmaz bir cümlədə, eyni cümlədə. Killed yox. Bunu killed desəz elə bil, çoxlu insanın öldürdüyü kimi məlumdur, daha tamamlıq da yoxdur. Were killed deyərsiz, amma bu
şeyde elə bir davam edici de demek bunu. O qəza baş verir. Qəza nə qədər baş verə bilər? Da qəza bir dəfə oldu qurtardı vüsyo. Tutaq ki deyirəm mən yıxılıram. Mən yıxıldım bir dəfə vüsyoda. Yıxılmaqdayam. Qəza baş verməkdədir. Yəni belə deyək də anlıq hərəkətlər var. Anlıq baş verən hərəkətləri ümumiyyətlə davam etdiyi zamanda demək olmur. Yəni qəza baş verdi, verdi. Bunun dahi was falan, was happening olmur. B variantı. Sonra gəldik. 35 azalıb bitməyini. 35-də də deməli prepositionu istəyir. They have been using pipeline from Baku in Azerbaijan. Türkland, yəni Türkiyə. To the Mediterranean Sea for several illərdir ki, Xəzər yox, Mediterranean Aralıq dənizindən Türkiyədən keçərək, yəni keçərək, bu sözü tapmalıyıq, bu prepozisiyonu tapmalıyıq ki, keçərək mənasını versin. Nə bilim, Bakıdan Türkiyəyə gedir. Oradan keçərək. Nəsə, against əleyhinə. Türkiyənin əleyhinə olmaz. Bilə o, Türkiyənin aşağısında. Bunu adətən şeydə işlədirik də, dərəcələrdə, 5 dərəcənin aşağısında falan. Amongst arasında deməkdir. Nəyin arasında? Yoxdur xal, məsələn, amongst teachers. The teachers. Teacherların arasında. Above üstündə, yəni elə bu B niyə səhvdirsə, E də ona görə səhvdir. D variantı düzdür. Türkiyədən keçərək. Across. Gəldik çıxdıq 36-cı testə. Deyir ki, complete the sentences. Biz də complete edək. Mind your head. Ehtiyatlı ol deməkdir. Yəni ehtiyatlı ol. Olur B. Tavan çox aşağılıqda. Yəni başın dəyəri də o mənada. Yəni əyil keç. 1-ə olacaq. 1. Yəni yazmayım da bura cavabı. Deyim. 1-ə olacaq B. İkincisində mind your own business. Öz işinlə məşğul ol deməkdir. Yaxşı qoyun yazın 1 B. İkincisində deməli öz işinlə məşğul ol bunu olacaq. No, I won't tell you his name. Öz işinlə məşğul ol. Mən sənə onun adını deməyəcəm. Yəni 2 olacaq D. Üçüncüsündə my mind went blank. Yəni deyir ya bir test falan olanda qarışıq test at. Adətən bizim miqsuallar deyir ya beynimiz qarışdı. Yəni yadımdan çıxdı, aləm dəydi baş beynində bir yerə, bir-birinə. Məsələn, bayaqcı o söz testində bir anlıq beynim zadım dəydi bir-birinə. Bayla kafam qarışdı düşdür deyir. Beynim qarışdı da yəni. Beynim xarab oldu. O mənada. Buna da olacaqdı. Yəni üçüncüsünə olar S. Although it was an easy question, suddenly I couldn't remember anything. Yəni baxmayaraq ki deyir, o çox asan sual idi. Qəflətən beynimdə hər şeyi xatırlaya bilmədim də. Yəni nəsə bir şeylər xatırlaya bilmədim. Niyə? Çünki beynim qarışdı. Buna da olar heç nə C. Sonra never mind. Yəni narahat olmayan da problem deyil o mənimdə. A variantı. I am sorry, I dropped a glass on the floor. Yəni üzr istəyirəm mən şüşəni sındırdım. I'll get a pen and brush. Yəni cəlbində sil süpür eləyərəm. Sil süpür. Buna da olacaq A və cavab da olacaq cavab boy. Bu nə tərə adı? Belə. İndi buna da olacaqdı deməli B, D, C, A, yəni B variantı olacaq. Sonra 30 getdi, 37. 37-də də demək ki, nə istəyir? Düzgün item. Item. Aha, 37-də də demək. Səsim güman edirəm yaxşı gəlir. Zəng gəldi. Mən o zəngi bircə dəqiqə. Üzürlü sayın. Deməli 37-də item dediyi şey, yəni oranı tamamlamalıyıq. Keçən il deyək ki, uzun ətəkli yubkalar geyinirdi qızlar, xanımlar. Lakin bu il bu short ətəklər, yəni qısa yubkalar yenidən gündəmdə olacaq. Digərlərini oxumağa düşünürəm ehtiyac yoxdur. Bu yenidən dəbdə olacaq sözün deyək, elə geçsin, fashion olacaq. A, o. 38-də də deməli 38-ci testdə belə bir şey var. O, bir dəqiqə buranı
Niyə işarə edə bilmirəm? Tələsirəm, yəqin tələsgənlikdəndir. Deməli, years, ümumiyyətlə, bu Michael Sloan babamız deyir ki, oflu birləşmələri zaman sözlərindən işlətməyin. O səbəbdən bu gedər, bu gedər. Bu years olduğu üçün cəm bu gedər, L30 zərfdir gedər. Only if you know işlənir, qalar B variantı. İndi B variantı da belədir. Onu bu number of-u da qatıbdır. Sloan orada deyir ki, oflu birləşmələr ayırd eləmir. Yəni, istənilən oflu birləşməni deyir, zaman ifadələrinə birləşdirməyin. Orada nümunə olaraq yazıb, a lot of years, yazıb üstünə xətt çəkib, yazıb several years deyin. İndi bu a number of-u Longman'ın dictionary-sında illada belə bir a number of years cümlə var. İçində a number of years veribdir. Yəni, nə bilim, ona görə indi B variantını düzgün götürək. Ha, sonuncu testimiz yox, axırdan ikinci testimiz. Deməli, burada da definition verməliyik. Bu dərsliklərimizdən olan bir definitiondur. To live within one's means. Yəni, bu o deməkdir ki, yəni, belə deyək də, qazandığından az. Tutaq ki, adam alır, məsələn, 300 manat maaş, 250-sini xərcləyir, 50-sini saxlayır. Qazandığından az. Bunun bir dənəsi də var. To live beyond one's means, o da qazandığından daha çox deməkdir. İndi bizə burada lazımdır qazandığından daha az. To spend no more money than one has. Yəni kiminsə qazandığı puldan az xərcləməsi. Elə C variantı, yəni o birisi variantları oxumayaq, vaxt getməsin. Və 40-cı sualda da mən sizə promoy belə cümləni deyəcəm. Hər halda bunu düzgün yazarsınız, səhv yazmazsınız, yəni çətin cümlə deyil. Bu cümlə əslində belədir. The main story in the newspaper this morning. Bu səhər qəzetdəki əsas hekayə, bu olur cümlənin mübtədası, was about, yəni haqqında idi, kimin? A former head of state who has just died. Təzəcə ölmüş dövlət başçısı haqqında idi və belə olanda D variantı düzgün cavab olur. Heç nə, sağ olun. İnşallah yararı toxunub sizə testin nəsə bir şeylər öyrənmişsiniz. Sağ olun.